Salam əziz izləyicilər. Bu gün Çaxırlı kəndindəyik. Biləsuvarın İmişli rayonunun Çaxırlı kəndindəyik. Burada bir fermer dostumuz var. Zaur qardaşın təsərrüfatındayıq. Zaur burada ümumiyyətlə standart Azərbaycan fermeri kimi həm inəklər saxlayır yerli, həm qoyunlar saxlayır. Onlar da yerlidir. İndi özə məlumat verəcək. Əsasən Qarabağ sortudur. Qaradolaq da var burada. Cır sort da var. Hər şeyi Zaur dədə-baba qaydasında eləyir. Özünün əkin sahəsi var, texnikası var. Gözəl burada özü üçün şərait təsərrüfat qurub. İndi Zaur qardaşına xahiş eləyəcəm. Öz təcrübəsini bizimlə, yəni sizinlə paylaşsın. Zaur, demək birinci ilə başlayaq bu quzulardan. Bu quzu biznesi Azərbaycanda maraqlı işdir. Ümumiyyətlə, hamı da maraqlanır bundan, tez-tez suallar verirlər. Bizim izləyicilərə ətraflı məlumat ver, necə məşğul olursan bu işlə, əsas problemlərin nədir, yemləmə necə olur? Buyur qardaş. Biz də qardaş quzunu saxlayırıq. Biz anadan oldu öz quzumuzdur da, yəni bazardan quzu almırıq. Öz heyvanlarımızın məhsuludur, öz quzularımızdır. Quzu bizdə anadan olan kimi həm anasının südündən faydalanır, həm də ki arpa veririk, əlavə olaraq dəstək yem veririk arpa. Diri diri arpanı veririk, qabağında qalana kimi. Yəni özü yem axurları da o diri yonca tökürük bura. Bu buradan özləri çəkib özləri yeyir də. O Ay quzu sağ. onun gülün özü seçib yeyir. Yəni doğranmış olanda seçmək ehtimal şeyi yoxdur. Şansı yoxdur. Amma belə diri otu tökəndə özü orada ürəyi istədi otu yeyir. Həm Axşam də da belə arpasını israf da tökürük. olmur ot. Həm israf olmur. Oradan götürdüyü düşəndə yerə düşür, yerdəki axura düşür. Onu da sonra biz yığıb başqa erkək danalarımıza, heyvanlarımıza veririk də. Altdakının da rolu odur. Əvəz şey eləməsin, zay olmasın. Üstdən də özləri seçib ürək istədiyi yeyir. Axşam da arpasını tökürük. Zar, bu ulan ayaqlarının altı nədir? Torpaq. Ayaqlarının altı peyindir. Quru Öz peyin. peyinə. Yayda tövləni süpürürük, yığırıq ayrıca bir yerə. Onu sonra qışda qaytarıb tökürük ayaqlarının altına. Orada nə isə bölmə ayırmısan, o nədir bəs? O körpə quzular olanda anaları ilə bir kə orada 3 gün, 4 gün özəl baxım olur. Elə bir ki orada 3 gün, 4 gün anaları ilə orada saxlayırıq körpə quzunu. Ki körpə quzu, baba deyə bu körpə quzu anasını bir dəfəyə əmib qutara bilmir da. Onu anası ilə orada saxlayırıq ki aclıqca əmsin ki Əslində, əziz izləyicilər, maksimum fikir verin, ferma, dədə baba ferması olsa da, yəni boyu baş aşağı olsa da, əslində biraz modern yanaşma deyil. Fikir verin, yan tərəfdə bizim hər zaman tövsiyə elədiyimiz kimi pəncərələr qoyub, Havalandırma olmasa yer düzdür, quzuların belindən hündürdür, belə də olmalıdır. Yəni quzular skvaznikə düşmədən, yelə düşmədən qəşəng içərini havalandırır. Hal-hazırda biz də içəridə heç bir pis iyi hiss eləmirik. Məsələn, bunu çox soruşurlar Zaur. Tutaq ki 100 dənə qoyun sürüm var. 100 baş qoyun sürüm var. İl boyu neçə quzu almaq sərf eləyir? Bir o bunun haqqında danış. O baxır fermerin imkanına. Yəni fermerin imkanı varsa, yayda bu qoyunu qustun saxlaya bilərsə, qışda qoyuna arpa versin, %100 o qoyun ikinci səfər qoça gələcək. Yəni mənim bu dəqiqə qoyunlarımın hamısı bu quzuların anası boğazdır. Yəni may ayında bir də doğasıdırlar. Yəni İl o boyu iki qoyuna dəfə alırsın. iki dəfə bala verir. Prosto o Hansı qoyuna aylarda yaxşı alırsan baxmaq balanı? lazımdır. Bir indi bak fevralda, fevralın axırıdır, qoyun quzudan çıxmağı qurtarır. İndi bir də may ayında qoyun təzədən quzulayacaq. Yani May ayından normal. sentyabra Yani alacaq. biz bu da gözəl tövsiyə olan bir şeydi. Əslində İldə bir dəfə alırsınızsa, yanvarda doğuşların hamısı qurtarmalıdır. Yəni sentyabr ağzı boğaza gəlməlidir. Sentyabr ayından qoyun başlayır doğmağa, yanvar ayı üzə qurtarmalıdır ki, o yanvar ayında quzunu 3 ay saxladın, quzu satılır da. Quzunu 3 aydan o yana satmaq üzə əlavə xərcdir. Sən bunları 3 ay 3 ay saxlayırsan. 3 saxlayıram. ayı hansı 3 aylığa, çəkir? 3 aylığa quzu 17, 10, ən aşağısı 15 kilo çəki verməlidir. Ən aşağı 15 kilo təmiz ət verməlidir. Təmiz ət. Əgər o əti vermirsə, sən o quzunu yaxşı saxlamırsan. Doğuş çəkiləri nə qədər olur bunların olanda? Yox, onu ölçməmişəm. Doğuş çəkiləri, bu dünən axşam doğub, bu quzu. Onlar, bu nə qədər olar bir dənə? Götür əlbə. Bu dünən axşam doğulub. O biz deyirik, qaradolaq, qulaqsız Ay, qomral quzu. boş gəlir. Onlardan da boz gəlir. Erkək quzudur. 3 3 kilolar. kilo uzad olar, olar. Sən demək bu 3 kilonu 3 ay ərzində çatdırırsan hardasa 17-18. 32-33 diri çəkir. Diri çəkir. 35-37 də olur. Amma da 40 təsadüfi 40 ucə 4 aylıq, 5 Sən aylıq bax, quzular dollar dostlar, saxlanır. Biz çalışırıq həmişə heyvan daha çox bala versin. Yəni 100
Başdan 120-130 bala normal sayılır ümumiyyətlə Azərbaycanda. Amma indi Zahir burada maraqlı bir şey vurğuladı ki, əslində deyir mənə cüt bala almaq sərf eləmir. Niyə? İndi özü də izah edəcək. Deyir bir doğulan balalar balaca olur, onları böyütmək biraz çox vaxt alır. Bir də deyir örüş problemimiz var. Düzdürmü Zahir? Hə. Həm qoyun həm qoyunu çox şey deyir, öldürür ekiz bala. Qoyunu nə qədər şey eləyəsən ki, yedirdəsən ki, o qoyun o iki quzunu saxlayacaq, sütü olsun da. Həm də ki, quzu xırda olur, gec pula gedir, həm yem israf olur, həm qoyun düşür, gec qoça gəlir. O bir tərəfdən çıxardır o pulu. Çox gəlir, maraqlı oldu. Demək, damazlıq təsərrüfatı da, əgər borudaq işi də eləyəcəksənsə, tək doğum daha çox sərf eləyir. Hı. Yəni, bu da zar dedi, maraqlı oldu. Ümumiyyətlə, sən damazlıq süründə qoyunların ömrü nə qədər olur? Neçə il onu istifadə edirsən, yaxşı qoyunu? Valla, yaxşı qoyunu heç mən satmıram. Mənim heyvanımın içində bəlkə də 20 yaşında qoyun var. Yaxşı quzu verir, qışda da quzu verir, yayda da quzu verir. Ağzında da dişi yoxdur, yaxşı baxıram, o bir heyvanlardan heç də geri qalmır. Neçə dişiyə, neçə erkək saxlayırsan sürüdə? Demək, nə qədər çox saxlamağa imkanınız varsa saxlayın. Mən 100-130 qoyundu, 11 dənə erkək toğlu saxlayıram. Yəni, erkək toğlu çox olanda az düşür da, az düşür, qoyun yaxşı mayalandırır. Başardıqsan, erkək toğlunu dəyişsinlər. Yəni, qoyun bir dənə qoyunun pis olarsa, sənə bir dənə quzu verməyəcək daha, bir quzu ziyanasan. Amma bir dənə qoçun pis olsa, sürünü zayi eləyəcək. Erkəkləri neçə ildən bir dəyişirsən? Erkəkləri 2 ildən bir dəyişirsən. Zahar, burada maraqlı bir şey eləmsən, belə asma yemli eləmsən. Bunu da danış, necə istifadə edirsiniz burada? Bu elə bir ki, quzu geniş olsun deyim, bunu belə eləmişik. Bu axşam yemin tökürük. Tök qədər. Hə, bir gün ərzində bu bir dəfə, iki dəfə lazım. Nə qədər versən, onu da deyir, neçə quzuya? Hə, mən quzuya belə, quzunun yoncası qabağında bol olsa, indi mən çox adam deyir ki, quzu yemə düşür, neynir? Əgər quzu doyasıya, qarnı dolusu, ot yeyirsə, o quzu heç vaxt yemə düşməz. Yəni, quzu yoncadan pondu yeyəndən sonra, yemə düşmək yemdən quzunun qat-qatısı tutulur da, yemi çox yeyəndə. Bəziləri yemi çox verir, o quru otu az verir, ona görə quzunun qat-qatısı tutulur. Amma belə quzu yoncadan doyunca yeyib, üstündən arpa yesə olmur. Bunları doğranmış vermək daha yaxşı olmaz. Yox, doğranmış verəndə quzu ürəyi istədiyin yeyə bilmir. Quzunun seçmə şansı olmur. O doğranmış otun içindən. Quzu yoncağını, arpağını, vələmranı onu seçə bilmir. Amma belə... Yaxşı, bunu niyə asırsan bu yemliyi? Bu gün ərzində mənə bir saat lazım olur. Başqa vaxtda burada durmağı bunun üçün yer istafıdır. Bu bir saat asırıq, yer quzu yemin, ondan sonra qaldırırıq yuxarı, o deyə onun kimi, qaldırırıq yuxarı və quzu burada rahat hərəkət edə bilir. Həm də içinə girib zibilləmir, bir dəfə təmizləmək ehtiyac olmur da, o da vaxtı, əziyyətdir. Bir də burada maraqlı paplavoq gördük, bunu da... Bunu da düzəltmişəm ki, bu elə bir ki, mallar kimi hər mala ayrı-ayrı zat ehtiyac deyil. Bir qıraqdan belə düzəldirsən balaca. Balaca düzəldirsən, quzu gəlir buradan su içir, su azalanda oradan su gəlir özü. Su gəlir. İşdi, qutardı, qalxdı, özü kəsir, laftomatikdə. Da burada gəlib kimsə quzuya su verməyənə ehtiyacı yoxdur. Suyu haradan vurursan bura? Su buradan, opşi çəm var orada yuxarıda. Təmiz sudur. Opşi təmiz sudur, hə, gəlir, orada mallara gəlir, buradan da gəlir quzulara gəlir. Bu quzuları doğan kimi 3 gün ağız südün verirsən, ağız südün veririk, sonra artıq ayırırsan. Ondan sonra ayırırıq, ondan sonra bir dəfə tezdən, bu örüşdən gələndən sonra əmişdiririk, bir də axşam. Gündə iki səhər dəfə. Səhər axşam. Böyüyəndən sonra da ot, arpa. Quzu bizdə satılana kimi səhər axşam anası nəmir. Ondan sonra da satılmaq vaxtda satılır. Da. Yəni, quzu sütdən kəsilmir. Da. Yəni, bunu kimsə bundan mən daha yaxşı saxlayaram, o mümkün deyil. Burada həm quzu anası nəmir, həm arpası, həm yoncası doyunca yeyir. Yəni, bundan... Əla, gedək qoyunları da çəkək. Orada dostlar, bu da Zahir qardaşın damazlıq qoyun təsərrüfatı. Bunlar bizim məşhur Qarabağ qoyunlarıdır. Uzun qulaqlar, içində qara dolaqlar da var, boz kərələr. Burada keçi də var deyəsən, hə? Hə, keçi də. Keçini də niyə saxlayırsan sürüdə? Keçi sürünün qabağını çəkir. Keçi olmazsa qoyunu yayda suya vurmaq, nə bilim, örüş aparmaq. Keçini qabaqda vururuq. Keçi gedir, qoyunlar da arxasınıza gedir. Səhər tezdən neçədə ötürürsən örüşə?
Yuxudan neçə də dursan. Yəni gün çıxdı, çoban durmalıdır. Gündən hələ bir də görsən ki, zarabat deyirlər ki, gün çıxana kimi adam yatar. Gün çıxanda özə sən də durmalısın. Bu qoyunçuluğu inkişaf elətdirmək üçün hər halda örüşə mütləq ehtiyac var. Örüş mütləqdir. Qoyunçuluq get-gedə təbii olar ki, bu territoriyada yoxa çıxır. Üzə qoyunçuluğu saxlamaq mümkünsüzləşir. Çünki qoyun hər yeri əkiblər, hər yer əkilibdir. Bağlı şəraitdə, bütün dünyada bağlı şəraitə keçirilir də, bizdə məhsuldar olmayan əraziləri də basıb əkirlər. Çünki tək-tək adamların əlinə keçib ərazilər, o da öz ərazimdir, deyir, mən heyvan saxlamıram, mənə ehtiyac deyir, mən şunluyuram, əkirəm. Day, sən orada altda qaldın, heyvandarlığın, məhsullarlığın zayi oldu, onun üçün şey yoxdur. 100 qoyuna nə qədər təqribən hektar lazımdır səhər ki, normalni qoyun saxlayasam? Qardaş, 100 qoyuna hektarla heyvan saxlamaq mümkün deyil. 100 qoyun, istəyirsən 100 hektar yerin olsun, bir ay müddətində onu şumlayacaq, yiyəcək. Qoyun elə şeydir ki, qoyun 100 qoyuna heç olmaz bir 300 hektar otlaq sahən olsun. O da mümkünsüzdür. Ancaq bizdə bu bir dənə təsərrüfata, əkinə yararsız sahələri şumlamasalar, bu heyvandarlıq da inkişaf edir. Yəni, elə yerlər var ki, əkinə yararsızdır. Bu dövlətimiz bir şey eləyir ki, irəli düşsün millət, cəmaat, kasıb cəmaat irəli düşsün. Amma bir tərəfdən o işbazlar var ki, ondan istifadə edir, cəmaatın lafda irəli düşməyinə imkansızlıq yaradır. Elə dövlət verir, hektara 100 manat subsidiya verir ki, bu kasıb cəmaat imkanı olmayanlara köməkli eləyir ki, onu əksin. Amma bəzi işbazlar var ki, əkinə yararsız sahələrə də şumlatdırır. Hektarına 30 manat, bəlkə də öz traktoru var, 20 litr sələrika tökür, o sahəni şumlatdırır, yazdırır ki, mən 20 şey elədim. Taxıl elədim. Taxıl kimi subsidiya alır 100 manat. Fikirləşir ki, oradan 80 manat hər hektara irəliyəm. Amma bu tərəfdən də dövlət nə qədər ziyana düşür. Həm heyvandarlığı puça çıxır, həm də ki, əkində bir şey olmur ki, nəsə verə dövlət. Zavar, yem tədarikində denən də necə eləyirsən ümumiyyətlə? 140 qoyuna, 15 inəyin var deyəsən onlara. Necə qurursan tədarikübü? Yayda nəyə imkanınız var yığın ora. Yəni 140 qoyuna mən deyim ki, ildə 1000 pres bəs eləyəcək eləməyə də bilər. Yəni ola bilər ki, il yaxşı olar, yağınlıq olar, yaxşı ot olar, heç sənin o 1000 presə ehtiyac olmaz da. Onun günə bir dənəsini istifadə edərsən 365 pres səhv olunu bəs eləyər. Amma elə də il olar ki, qoyun çölə çıxa bilməz, quraqlıq olar çöldə heç nə tapmaz yeməyə. Sən o presin hamısını istifadə edə bilərsən. Yəni yayda nə imkanı var? Heyvan saxlayırsan. Nə tədarük edirsən? Yonca? Yonca, saman, küləş, əlimə nə düşsə. Arpa. Yay uzunu əlimə nə düşsə, bax o navəsi. Buğda versən heyvanlara. Buğda yox. Qoyuna mən buğda nə əkmirəm, nə vermirəm da. Yəni çünki buğdanı həm becərmək çətindir, həm də mən arpanı yay sentyabr ayı əkirəm. Bu vaxta kimi də, fevral ayına kimi, indi heyvan zəif olarsa, arpa güclü olarsa, mart ayında 22-sinə kimi o arpanın göy otu kimi istifadə edirsən. Göy otu kimi heyvan yeyir də, örüş kimi istifadə edirsən. Sonra yayda da onun arpasını biçirsən, yem kimi tədarük edirsən, samanını da istifadə edirsən, hər şeyin. Torpağın, qoyunun necə ki, dərisinə kimi hər şey istifadə olunur. Əkin sahəsində biz əlimizdən gəldiyi qədər hər şeyindən istifadə edirik. Əzizləyicilər, bana nə demək istəyirəm? Mən Zauru çəkdim. Zauru kimi bizim zəhmətkeş insanımız çoxdur. Onu demək istəyirəm ki, insan istəyəndə halal zəhməti ilə istənilən şəraiti özünə qurub dolana bilər. Şikayətdən beri heç nədən narazısılıq eləmir. Burada, belə deyək də, həqiqətən dağın başında, düzdür, bura dağ deyil, arandır. Özü üçün şəraitin qurub əziyyətlə, zəhmətlə, öz balaları ilə burada halal ruzisini qazanır. Qoyunçuluq da gözəl işdir əslində belə götürəndə. Yəni, bizim Qarabağ qoyunları, Qaradaloq qoyunları dünyada ətinin tamı ilə bir nömrədir. Çəkidə bəlkə də digər qoyunlardan dala qala bilər, inkişafına görə biraz geri qala bilər, amma ətinin dadına bizim qoyunlara çatan yoxdur. İndi çox təəssüf ki, bu örüşlər azaldıqca bizim qoyunlar da yavaş-yavaş sıradan çıxmağa başlayır. Avtomatik olaraq biznes tələb eləyir ki, intensiv şəraitdə, ən azından yarım intensiv şəraitdə qoyunlar saxlamağa, yaxud keçi saxlamağa meyil eləyir artıq cəmaat. O qoyunların da düzdür, bəlkə də ət verimi yaxşı olur, biznes cəhətdən sərfəli olur, amma dadına görə bizim qoyunlara ömür boyu çata bilməz.
Bunu da xaricdə olanlar daha yaxşı bilir. Həqiqətən orada yiyilən ətin dadı bizim heyvanların ətin dadına çatmaz. Zarsaya da uğurlar qardaş. Təşəkkür edirəm. Allah razı olsun.